Bugün sabah yay tətili başlayır. Bir şey fikirləşək gərək. Yoxsa ya həyat bacada eğlənəcək, ya da balıqların yanında keçəcək günü. Özün bilirsin, yayda mən ekspedisiya durdum. Bəlkə sən sonraya saxlayasan mərzini izləyir. Bəs bu çovka? Düz 2 ildir gözləyirəm bu səfəri. Radion səsini azalt. Gəl sənə pioner düşərgəsini göndərəm. Sonrasına baxarıq. Uşaq bir təmiz hava görsün. Həm də evi təmir eləmək istəyirsən. Gecdi. Yatmaq vaxtıdır. Bu saat ana. Thank you.
neyleyim? Thank you.